أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. يا كتب عليكم الصيام كما كتب على الذين من قبلكم كما كتب على الذين من قبلكم لعلكم تتقون. Qafqaz Müsəlmanları İdarəsinin əməkdaşı İslamşünas Hacı Ağa Səyid Yağubov və Qafqaz Müsəlmanları İdarəsinin əməkdaşı İslamşünas Hacı Bəxtiyar Nəcəfov. Xoş gəlmişsiniz. Hacılar, sədəqə nədir? Dinimizdə sədəqə ilə bağlı nə buyurulub? Mahiyyəti nədən ibarətdir? Və məxsusən Ramazan ayında ən yaxşı sədəqə nə hesab olunur? Buyurun. Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban Allahın adı ilə ilk öncə mən də sizin təzə təşkil olunmuş kanal 114 TV-nin açılışı münasibəti ilə onun əməkdaşlarını, onun rəhbərliyini, onun təşkilatçılarını salamlayıram. Sizlərə uğurlar arzulayıram. Təşəkkür. Gözəl bir mövzuya toxundunuz ki, bu günləri bu mövzuda müqəddəs İslam dininin çox gözəl, istər ayətlərdə, Quranın ayələrində, istər hədis-i şəriflərdə, sədəqə barəsində bir çox ayələrimiz və hədislərimiz mövcuddur. Hz. Peyğəmbər əleyhissalam, Rəsulullah əleyhissalam öz hədis-i şəriflərinin birində buyurur ki, Əs-sədəqətü tədfəul bəlai həttəl məvd. Sədəqə vermək insanı bütün bəlalardan hifz edir, qoruyur, hətta ölümdən belə. Sədəqənin əsas mahiyyəti qarşısına alacağı əsas məsələlərdən biri ağıla gəlməyən ölümlərdən, bəlalı ölümlərdən insanı hifz etməsidir. Və hədisin əvvəlində buyurduğumuz kimi Peyğəmbər Rəsulullah əleyhissalam buyurur ki, sədəqə 70 növ bəlanı hifz edir. 70 növ bəlanı, bəladan insanı qorumuş olur. Və bu sədəqənin də azının, çoxunun olması şərt deyil. Hər kəs hansı nəyi sədəqə verir, hansı məbləğdə sədəqə verir. Bu barədə Peyğəmbərimizdən sual olaraq soruşdular ki, ya Rəsulallah, hansı sədəqə daha fəzilətlidir? Rəsulullah əleyhissalam buyurur ki, az maldan verilən sədəqə daha fəzilətlidir. Yəni, bu günləri bəzən sədəqə deyərkən malın azlığını, çoxluğunu nəzərə alsaq, Peyğəmbərimizin buyruğu ilə əgər diqqət eləsək, nəzər eləsək, baxarıq ki, Peyğəmbərimiz az mala daha çox əhəmiyyət verir ki, az maldan, kasıb insanın maddi imkanı az qazancdan verilən sədəqə daha fəzilətli Peyğəmbər əleyhissalam hesab eləyir. Hacı, davam edin. Bəs Ramazan ayında ən yaxşı sədəqə nə hesab olunur? İlk öncə sizi salamlayıram və tamaşaçıları da salamlayıram. Ramazan ayında edilən ibadətlərimiz Allah Taala tərəfindən qəbul olsun. Əziz həcimiz Bəxtiyar qardaşımız qeyd elədi. Sədəqə
ümumiyyətlə qeyd etmək istəyirəm ki, doğruluq, özünü doğrultmaq. Yəni, necə ki, Bəxtiyar qardaşımız qeyd etdi, ən az maldan belə insan fikirləşər ki, məsələn, malım azdır, imkanım yoxdur, mən niyə verim? Amma buna baxmayaraq, insan özünü verməklikdə, yəni əlinin açıq olmaqlığında doğrulatmaq üçün az malı olsa belə onu nə edir, kiməsə verir. Sədəqədən daha xeyirlisi, Allah Taala Qur'an-ı Kerimdə buyurur ki, qavlun ma'rufun xeyrun min sədəqətin yətbəuhə əda. Deyir, gözəl bir kəlam özü sədəqədir. Gözəl bir kəlam sədəqədən xeyirli olar o zaman ki, əgər o gücün çatdığın qədər verdiyin sədəqəni sonra dilinə gətirəsən, kiməsə qalxınca edərsən, ondansa o sədəqənin yerinə xoş bir söz deyinə. Bəzən də olur, insanlar gəlir, əl açır, nəsə dilənir və yaxud da insandan nəsə umur. Sən əgər ona nəsə vermək istəmirsənsə maddi baxımından, ən azından ona bir xoş ifadə ilə, xoş bir sözlə onun qəlbini oxşa və qəlbini qırma, o səndən küsərək getməsin. Peyğəmbər əleyhissalamın da elə buyurduğu bu hədisə istinadən biz yalnız insanların qəlbini sevindirmək üçün bir addım atmaq istəyirik. Əgər verdiyin sədəqə kimisə sevindirməz, kədərləndirərsə, ondan sonra onu verməsən daha yaxşıdır. O da Qur'an-ı Kerim də elə bunu ehtifa edir ki, nə edirsən et, insan qəlbini sevindir. Qəlbi sevindirmək özü böyük bir sədəqədir. Hədislərdə var ki, yəni təbəssüm də bir sədəqədir. Əlbəttə, insanın digər insana bağışladığı bir münasibət. Onunla qurduğun bir kontakt mi deyim, duyğulu bir rabitə mi deyim. Yəni, insan onu elə tərzdə etməlidir ki, qarşındakı insan özünü əski bilməsin, özünü yoxsul bilməsin. Elə formada, yəni alimlərimiz həyatlarında qeyd ediblər gündəliklərindəki, misal üçün, onlar insanlara elə formada xidmət ediblər ki, özlərini onların qarşısında daha ucuz tutaraq, onları daha, necə deyərlər, möhtərəm tutaraq xəcalat verməyiblər. Məsələn, biz qeyd edə bilərik. Bir nəfər, bir insan, bir vədəvi ərəb, çöl ərəb gəldi Mədinə şəhərinə daxil oldu və dedi ki, mən imkansızam, acam və bilirəm ki, sizin bu şəhərinizdə xeyirxah insanlar var. Bəs onların evlərini bizə nişan verin, mənə nişan verin, mən gedim onlardan bir şey istəyim. Mədinə şəhəri gözəl şəhərdir, burada böyük övliyalar, böyük insanlar yaşayır. Onu Həzrəti İmam Hüseyn ə.səlamın qapısına göndərdilər. O gəldi, Həzrəti İmam Hüseyn ə.səlamın qapısının dəmirini deyir, döydü. Həzrəti İmam Hüseyn ə.səlam qulağını göndərdi. O qapını açdıqda şeirlə dedi, indi o şeir fikrimdə qalmayıb, ərəb dilində deyir, mən elə bir qapını döyürəm ki, bilirəm ki, bu kəramət əhlinin qapısıdır. Mən buradan geri əli boş qayıtmaram. İmam Hüseyn ə.səlam bunun səsini eşitdi, yaxınlaşdı və qulağına dedi ki, get evdə olan mal nə varsa evdə olan maldan gətir. Gətirib, o evdə olan malı ona təqdim etdi və ona təqdim edəndə dedi ki, vaxt və zuruf münasib olmadığı üçün bizi üzürlü hesab edin. Yoxsa biz sizi dəvət edib, sizi qidalandırıb, hətta istirahatınızı da təmin edib, sizə layiqində daha xidmət göstərdik. O əlindəki mala baxdı, dedi, siz bu qədər mənə ənam, bu qədər mənə sədəqə etdikdən sonra hələm üstəlik üzrxahlıq deyilirsiniz. Mən sizin kəramətinizin haqqında eşitmişdim, amma daha bu dərəcədə bilmirdim. Mən buna görə sizdən üzr istəyirəm. Sizin bu təvazükarlığınız verdiyiniz bu qənimətdən, bu maldan, mülkdən daha ali oldu mənim üçün, daha mənim üçün xəcalətli oldu. O da insan bir şeyi verdikdə öz malını böyük bilməsin. Ona bağışladığı ifadə, ona bağışladığı münasibəti gərə böyük olsun. Əsil sədəqə mən deyərdim ki, elə budur.
bir daha sualıma qayıtmaq istəyirəm. Ramazan ayında verilən yəni ən yaxşı sədəqə nə hesab olunur? Ramazan ayında insanların bir-birlərinə yardımlaşması elə sədəqə hesab olunur. Burada Rasulullah buyurur ki, Ramazanı fürsət bilib, qənimət bilib, heç olmasa bir xurma ilə də belə olsa bir insanı sevindir. Onun necə deyərlər, qidasını təmin edin. Bu, yəni, ən gözəl sədəqədir Ramazan ayında. İnsan kimisə sevindirməyə, qidalandırmağa özünü təşviq etmiş olsun. Gözləməsin ki, haradasa bir ehtiyaclı insan onun qarşısına çıxacaq, onun ehtiyacını təmin edəcək. İnsan özü axtarışda olsun. Axtarsın və tapsın. Az təminatlı, kasıb, oruç sahibini, əlbəttə. Məxsusən kimsəsiz insanlar, kimsəsiz övladlar, kimsəsiz evlərində yaşayan insanlar, yetim övladlar əlbəttə. Yəni, təbii, yetimin, onların özünün haqqı var. Hər biri bir yetimlə rastlaşırsa, öz malından, mülkündən ona verməlidir. Bu yetim haqqı olaraq. Qaldı ki, insan özü özünü təşviq etməlidir ki, kiməsə nəsə versin. Yox ki, kimsə onun qarşısına çıxıb onu təşviq etsin. Ağın sözünə bir qüvvət olaraq, böyün elə bir zamanda yaşayırıq ki, düzdür, Ramazan ayı mübarək aydır və bundan bağlı bizim pandemiya dönəmi yaşayırıq. Bu günləri bir çox xəstələrimiz var. Korona bəlası ilə bağlı evlərdə, xəstəxanalarda xəstələr var ki, bu xəstələrə özəlliklə bu yardımlaşmaları onlarla eləsək daha yaxşıdır. Yəni onların çıxıb bazarlıq etməyə, onların istər bazarlığı, istərsə imkanları yoxdur. İstərsə onların dərmanlarına kömək eləmək, əgər imkan daxilində o maddi durumu yaxşı olan qardaşlarımız, oruc tutan insanlarımız yardımlaşmanı bu şəkildə, bu səhvçidə etsək daha gözəl olar ki, bugün ayın ən gözəl çağını yaşayırıq. Bayaq buyurdunuz ki, sədəqə vermək insanı 70 bəladan hifz eləyər. Mən o təbəssümlə bağlı dedim. Yəni, bir təbəssüm bir insanın ən azından bir günlük həyatını tamamilə dəyişir, bir xoş, bir pozitiv məcraya yönəldə bilər. Ümumiyyətlə, bir sədəqə həm qarşısındakilarına, yəni sədəqəni verdiyi insanlara və özünə necə təsir eləyir, onun həyatına necə təsir eləyir? Bir insan əməli ilə həyatda nə qazanırsa öz əməli ilə, yaxşı əməli ilə qazanır. Sədəqə bir Peyğəmbərimiz buyurur ki, sədəqənin ən əsas şərtlərindən, yəni müsbət xüsusiyyətlərindən biri budur ki, insanın daxili və xarici görünüşündə əsər qoyur. Və yaxud da ki, bir insan buyurur ki, əgər istəyirsiniz ki, xəstəliklərdən kənar olasınız, bəzi xəstəliklər var ki, hətta cüzam mərəzi ki, vəba xəstəlikləri, bu dönəmdə daha ağır xəstəlik hesab olunub. Peyğəmbərimiz buyurur ki, bütün bunların qarşısını almaq üçün sədəqə ən böyük vasitədir sizlər üçün. Yəni, bugün sədəqənin bizim həm dünyamız üçün, həm ahirətimiz üçün çox böyük önəm daşıyır. Peyğəmbərimiz buyurur ki, İmam Sadıq əleyhissalamdan hədisi var ki, buyurur, neçə dənə əməl var, 4 dənə əsas əməli İmam Sadıq əleyhissalam əfsəl fəzilətli götürür ki, insanın həm dünyası və ahirəti üçün savabı var və ən təkid etdiyi İmam əleyhissalamın kəlam budur ki, 70 bəlanı dəf eləyir. Birincisi, insanın öz yaxşı cəmiyyətdə, yaşadığı cəmiyyətdə yaxşı əxlaq sahibi olmasıdır. İkincisi, bir insanın öz valideyninə, öz ata-anasına infaq eləməsi, onlara yaxşı, onlara xidmət göstərməsidir. Üçüncüsü, ibadətdə bir insan, xüsusilə bu ayda, bütün aylarda olduğu kimi, məxsusən bu ayda namazlarımızı vaxtında qılmağımız bizim dünyəvi və uxrəvi sahədə bizlər üçün xeyirlidir. Və ən dördüncü də ən əsası sədəqə verməkdir ki, Həzrəti İmam Sadıq əleyhissalam buyurur, insanı həm bu dünyasını və həm də ahirətini
işıqlandırmış olur. Yəni bir insan digərinə yardım edəndə, dəstək olanda, sədəqə verəndə əslində özünə yardım etmiş olurdu. Öz işlərini daha rəvan eləmiş olur, elə deyilmi? Bəli, bəli. Demək, sədəqənin dedik ya əsas o insan üçün əsas əhəmiyyətli insanın öz bədəni üçündür. Bəli, o barədə toxunduq. Hazreti bir dastan Hazreti İsa Aleyhisselam'ın varisinde buyururlar. İsa Peygamber günlerin bir gününde öz havarileriyle bir yerdeydi. Gördü bir evlilik mərasimidir. İsa Peygamber buyurdu ki, bu evlilik bu gece bunların evliliğinde bu gəlin dünyasını dəyişəcək. Bu zaman səhər oldu. İsa Peygamber'in havarileri İsa Peygamber'e haber getirdiler ki, ya İsa, siz dediniz olmadı bu hadisə, ölüm hadisəsi olmadı. İsa Peygamber dedi ki, bir evdə araşdıraq görək bunlar ne ediblər, nə hadisə baş veribdir burada. Gəldilər evi, kapını döydülər, ev sakinleri, ev əhli gəldi kapıya və bu gecə siz nə etdiniz deyə Hz. İsa Aleyhisselam bu iki ailədən sual elədi. Dediler ki, biz akşam vaxtı bir sahil geldi, o sahilə biz təhum veririz. Bir fəqirə öz yediğimizi götürdük, onun ixtiyarında qərar verdi. Və İsa Peygamber onların yatağına yanaşdı. Orada olan o rəxtxabı, o yorğanı qaldırdı və oradan bir ilan başını qaldırdı. İsa Peygamber buyurdu ki, həmin verdiyiniz o bəlin sədəqə, o nəfəqə sizi bu bəladan qutarıb, ölümdən xilas edildi. Yəni bizim etdiyimiz bu sədəqənin ən önəmlisi bizim o bəyək yenə söhbətimizin əvvəlinə qayıdaq. Həm ağla gəlməyən ölümlərdən bizi qoruyacaq və həm də bizim dünyəvi və uxrəvi axirətlə bağlı olan bizim gələcək həyatımızın tənzimlənməsini bu sədəqə kömək olacaq. Hazreti Peygamber'den bir hadis var. Peygamberimiz salavatullah buyurur. Miskine sədəqə verməyin bir sədəqə savabı var. Qohuma sədəqə verməyin isə iki savabı var. Yəni bir sədəqə savabı və qohumluq əlaqələrini möhkəmlətmək savabı. Yəni hədis-i şərifdən belə anlaşılır ki, hər kəs əvvəlcə ilk növbədə öz yaxınlarına, qohumlarına yaxşılıq etməlidir, yardım etməlidir, daha sonra uzaq. Belə demək, yəni düzgün anlaşılır. Qohumluq, bəli, şəriətimizdə, İslamda qohumluğa çox önəm verilir. Quran-ı Kerimdə də Allah Taala əgər miskinləri, fəqirləri insanlara tapşırırsa, orada ərhamları da tapşırır, yəni qohumları da tapşırır. Peyğəmbər əleyhissalam buyurur ki, qohumlarınızı nə qədər çox axtarsanız, ömrünüz uzanacaq. Və qohumları axtarmaq hər bir insanın şəriət baxımından Allah Taala tərəfindən bir öhdəliyidir. Siley rəhm deyirlər, əhsən. Siley rəhm deyilir ona və insanlar qohumları axtarmaqla belə sədəqə etmiş kimi olurlar. O dediyiniz hədis-i şərifdə, əgər bir qohuma sən sədəqə edirsənsə, sən orada iki işi icra edirsən. Bir gedib həm onu axtarırsan, onu görürsən, qapısını döyürsən, bir də ona nə isə sədəqə edirsən. Burada bizdə el adətində sədəqə dedikdə, yəni bizim ehtiyacımız olmadığı qədər çıxartdığımız gündəlik o qəpik quruşa bizim fikrimiz gedir və çox zaman da biz o sədəqənin sanki bəlalarım ondan çıxsın deyə bu formada biz onu niyyət edirik. Bu düşüncə təbii ki, biraz insanlarda ikrah yaradır. Ona görə də insanlar bir növ sədəqəni təkcə elə mənim bəlam bundan çıxsın niyyəti ilə çıxartmamalıdırlar. Peyğəmbər Aleyhisselam buyurur ki, çalışın, hər gün sədəqə çıxardın. Gəlirlər Rəsulullah, Peyğəmbər Aleyhisselam buyuranda ki, hər gün sədəqə çıxardın, ətrafında olan əshab buyururlar ki, ya Rəsulullah, biz əgər hər gün sədəqə çıxarsaq, bizim malımızdan, mülkümüzdən, yəni biz onu çatdıra bilməyəcəyik. Peyğəmbər Aleyhisselam buyurur ki, siz yolda keçərkən bir maniyə varsa, onu aradan qaldırmağınız da bir sədəqədir.
Ve Allah Teala Kur'an-ı Kerim Tövbe Suresinde buyurur ki, Peygamber'e emr edir. Ya Resulallah, onların mallarından sədəqə götür və onlar qoy pak olsunlar. Demek sədəqə bir növ insanın özünü də paklaşdırır. Yani, günahlardan təmizləyir. Sədəqə təkcə puldan, maldan deyil. Bəli. Bir söz də, bir təbəssüm də, bir qoruna bir zəng edib alını soruşmaq da. Dediyiniz kimi yoldan bir daşı götürmək, nəsə bir bəlanın qarşısını ala biləcək bir əməl etməkdə bunlar da bir sədəqə hesab olunur. Belə deyək də, sözümüzün əvvəlində də qeyd elədik ki, yaxşılıqda sadiqlik göstərmək. Yaxşılıqda nə qədər sadiqsənsə, o yaxşılığın sənin olur sədəqə. Bir infak dedik bir şey əvvəlində. Bəli. İnfak nədir? Ona da bir aydınlık. İnfak nəfəqə. Burada bəzən də infak insanın boynuna vacib olur. Sən bunu mütləq etməlisən. Qeyd etdiyimiz o sədəqə bölümündən insanın öz könüllü şəkildə çıxartdığı bir mala deyilir. Amma digər tərəfdən də insan boynunda haqdır ki, o malı verməlidir. Misal üçün, validin övlad üçün etdiyi dünyavi işlər infaq edir ona. Və yaxud da ki, övladın yaşlanmış validinləri üçün infaq etməsi, qardaşın qardaş üçün infaq etməsi. Mən bilirəm ki, mənim imkanım var və qardaşımın imkanı yoxdur. Və məndə olan artıq malı mən onun ehtiyacını ödəməkdə, ona infaq etməkdə borcluyam. Ona əl tutmağın, ona verməyin infaq hesab olunur. O da ona sədəqə adı qoymaq olmaz. Mən elə görürüm ki, bacı, qardaş və yaxud da ata-ana ehtiyacsızdır. Ehtiyac. Bu sənin boynunda bir vəzifədir. Bəli, vəzifədir. Ona artıq sədəqə demək olmaz. Ona infaq deyilir. Və yaxud da ki, əytama infaq etmək, yetimlərə. Əgər bir yetimi görürsən, ehtiyaclıdır və sənin onun ehtiyacını ödəməkdə imkanın var, artıq sən ona infaq etməlisən. Onu da əlavə olaraq qeyd edeyim ki, Allah Teala Quran-ı Kerimdə çox məqamda sədəqə gətirir. Amma şəriət hökmlərinə əsasən, hədislərə əsasən, sədəqə bəzən də ayətlərin altında, orada zəkat da gedir, orada xomus da gedir. Yəni, sədəqə ümumi bir məfhumdur. Xırdalıqda, yəni, xırda edəcəyin yaxşılıqdan ta böyük yaxşılıqlara qədər. Və yaxud da ki, ən az miqdarda malı mülkü olan insanına çox malı mülkü olana qədər. Yəni, çox malı mülkü olan təbii ki, öz zəkatını verməlidir, xomusunu verməlidir, infaq etməlidir, yaxşılıqlar, ehsanlar etməlidir və ən sonda özünü idarə edə biləcək, öz ehtiyacını ödəyə biləcək bir insan o yalnız öz mülkündən, öz qidasından kəsib verməyi də sədəqədir. Əlavə budur ki, yəni, bugünkü mövzumuz çox aktual bir mövzuydu, gözəl bir mövzuydu. Bundan bu ay, bir tək bu ayda yox, bütün aylarda mümin olaraq, müsəlman olaraq, düzdür, Azərbaycan xalqımız hər zaman yardımlaşmada öndə gedib. Biz bunun barizmini, nəslini bu az bir zamanda, o qısa müddətli 2-ci Qarabağ müharibəsində də cəmatımızın xalq ordu, xalq dövlət birliyi, bərabərliyini biz müşahidə elədik. Yəni, bu xalqın birliyi həmişə olubdur. Xüsusilə yardımlaşmada, xüsusilə bu xeyriyyəçi dik işlərində. Allah Teala ümidvaram ki, Allahın izni ilə bu ayda və bu aydan sonraki günlərdə də inşallah xalqımız bu sədəqə məsələsində biraz diqqətli olaq. Yardımlaşmalarımızı zamanında o haqqını çataq, müstəhəq olan insanları tapaq və onları yerində icra edək. Nəinki bu aylarda, bütün aylarımızda Allahın izni ilə yardımlaşmalarımız tərk olmasın. Bəlkə biz bunların vasitəsi ilə bu ömrümüz qısa bir zamanda yaşayırıq, bir məhdud bir zamanda ömür müddətimiz var. Bu ömür müddətinin parlaq olması üçün, dünyamızın, ahirətimizin parlaq olması üçün belə bir işlər, yardımlaşmalar bir fürsətdir. Çox sağ olun, təşəkkür edirəm hazırlar gəldiyiniz üçün. Hörmətli tamaşaçılar, yenki bölümümüzdə burada sona yetdi. Etdiyiniz yaxşılıqlar əslində, özünüzə etdiyinizdir. Başqasına dəstək olursunuzsa, yardım edirsinizsə, əslində, bilmədən özünüzə yardım etmiş olursunuz.
Allah etdiyiniz yardımları, verdiyiniz desteği ve sədəqələri kabul eləsin. Allah tuttuğunuz orucu, kıldığınız namazı, etdiyiniz duaları kabul eləsin. Növbəti verilişdə görüşənə dək Allah'ın varında. Allahu Ekber, Allahu Ekber. Allahu Ekber, Allahu Ekber. Eşhedü en la ilahe illallah. أشهد أن لا إله إلا الله بسم الله الرحمن الرحيم اللهم وفر فيه حظي من بركاته وسهل سبيلي إلى خيراته ولا تحرمني قبول حسناته يا هاديا إلى الحق المبين 19. günün duası İlahi, bu ayın bereketlerinden nasibimi bol et. Mənim yolumu xeyir bərəkətlərinə doğru asanlaşdır və məni öz yaxşılıqlarını qəbul etməkdən məhrum etmə. Ey açıq-aşkar, haqqa hidayət edən Allah!